Qardaş Türkiyədə minimum əmək haqqı 30% artırılaraq 5500 liraya, təxminən 534 manata çatdırılıb. İlin sonunda minimum əmək haqqı ilə bağlı məsələyə yenidən baxılacağı açıqlanıb. Türkiyə ilə yanaşı, Azərbaycanda da minimum əmək haqqı və pensiyalar müşahidə olunan bağlaşmaya adekvat hesab olunmur. Əksəriyyət minimum pensiya və maaşların minimum 500 manata çatdırılmasını təklif edir. Xəzər Xəbər xəbər verir ki, bu barədə Modern Az'a danışan Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin üzvü Vahid Əhmədov bağlaşmanın olduğunu və sürətlə getdiyini təsdiqləyib. Deputat qeyd edib ki, ilkin olaraq təqaüd və maaşların nə qədər artırılacağı ilə bağlı hesablamalar aparılmalıdır. Bu səbəbdən konkret məbləğ səsləndirmək düzgün deyil. Kimsə 400 manat olmasını, kimsə 500 manat olmasını istəyər. Amma realda nə qədər artıma ehtiyac olması araşdırılmalıdır. Bütövlükdə artıma ehtiyac olduğu göz qabağındadır. Çünki ölkədə ciddi qiymət artımı gedir. Bu səbəbdən əmək haqlarına, müavinətlərə, pensiya məsələlərinə yenidən baxmaq lazımdır. Parlamentari hökumətin artıma getmək üçün kifayət qədər vəsaiti olduğunu vurğulayıb. İnflyasiya kifayət qədər yüksək olduğu üçün bu məsələlər gündəmdə olmalıdır. İnsanlar bəzi hallarda gündəlik tələbat malları, dərman almağa çətinlik çəkir. Bu məsələləri tənzimləmək lazımdır. Bunda əlavə deputat maaş və pensiyalara yenidən baxıla biləcəyini istisna etməyib.